Doktor, ət və ya balıq yedikdə hansı risklərə diqqət etməliyik? Ət və balıq məhsulları çiğ olduğu üçün hər bir ətin tərkibində qurd invaziyaları ola bilər və yoluxmamız mümkündür. Ət və ət məhsullarını termiki emala uğramadan yemək qadağandır. Çünki ət və ət məhsulları, balıqların tərkibində qurd invaziyaları və parazitlər çox ola bilər. Bunun üçün termiki emal dedikdə 100 dərəcə Selsidən yuxarı istilikdə 20 dəqiqəyə qədər ət məhsulları bişirilməlidir. Bu zaman buğdan istifadə edirik nəyə görə? Çünki qızartma məhsullarda, əsasən kebab məhsullarında ətin üst hissəsi qızararaq və daxili tərkibi qızarmamış qala bilər ki, və burada qurd invaziyaları yoluxma zamanı biz qurd invaziyaları ilə yoluxa bilərik. Kebab və qızartma məhsullarının hər birinin tərkibində üst hissəsi qızarıb və daxili tərkibi qızarmamış qala bilər ki, və burada da qurd invaziyaları və yaxud bakteriyalar məhv olmaya bilər. Bunun üçün buğda 100 dərəcə Selsidən yuxarıda əsasən sulu şəkildə ət məhsullarını bişirmək daha məsləhətə uyğundur.